Misli Premier Ligasında Səbail Doğma Arenada kəpəzi qəbul edib. Oyuna gənclər təmsilçiləri fəal başlayıblar. Qonaqlar birinci hissədə 2 qol vurublar. Hesabı Elmir Tağıyev açıb. Ardınca Latifov fərqlənib. İkinci hissə daha maraqlı və məhsuldar keçib. Fasilədən sonra təşəbbüsə yələnə meydan sahibləri ardıcıl 3 qol vurublar. Əvvəlcə Nuno Pedro buraxılan toplardan birinə əvəzinə çıxıb. Ardınca Aleksandr Ramalingon tarazlığı bərpa edib. 2-2. 73-cü dəqiqədə paytaxt klubu hesabda önə keçib. Rüfət Abdullazadə qapını dəqiq nişanlıb. Amma görüşün sonunda qonaqlar məğlubiyyətdən xilas olublar. Mate Kvirkviyə yekun nəticəni müəyyənləşdirib. Səbail Kəpəz 3-3. Sabah Qarabağ oyununda isə 5 qol vurulub. Hesabı 7-ci dəqiqədə Qarabağın üzü Leandro Andrade açıb. Amma fasiləyə kimi meydan sahibləri hesabı xeyirlərinə dəyişiblər. Amin Seydiyev və Cessə Sekidika fərqlənib. İkinci hissədə isə Sabahdan Tellur Mütəllimov, Qarabağdan isə Nərman Axunzadə qapını dəqiq nişanlıb. Beləliklə, 5 qolun vurulduğu oyunda Sabah Qarabağı 3-2 hesabı ilə məğlub edib. Qeyd edək ki, çempionluğunu təmin edən Qarabağın 30 turdan sonra aktivində 72 xal var. Neftçi 47 xalla 2-ci yerdədir. Zirək 46 xalla ilk üçlüyü tamamlayır. Sumqayıt 44 xalla 4-cü, Sabah 43 xalla 5-ci pillədədir.